Tədbir giriş sözü ilə açan Heydər Əliyev Mərkəzinin direktoru Aygün Zülfüqarlı tədbir iştirakçılarını Konstitusiya günü münasibətilə təbrik edib. Demokratik dövlət və cəmiyyət quruculuğu baxımından böyük əhəmiyyət daşıyan ilk milli konstitusiyamızın qəbul olunması tarixindən danışıb. Qeyd edib ki, 1995-ci il noyabrın 12-sində Konstitusiyanın qəbul olunması ilə Azərbaycan Respublikasında dövlət quruculuğunun əsası qoyulub. Müstəqil Azərbaycanın konstitusiyası isə dahi şəxsiyyət Heydər Əliyevin adı ilə bağlıdır. Ümummilli lider Heydər Əliyevin Azərbaycanın dövlət müstəqilliyinin qorunub saxlanılması, möhkəmləndirilməsi və inkişaf etdirilməsi sahəsində əvəzolunmaz xidmətlərindən bəhs edən Aygün Zülfüqarlı diqqətə çatdırdı ki, Ulu Öndərin rəhbərliyi ilə Respublikamızda demokratik, hüquqi və dünyəvi dövlət quruculuğu istiqamətində köklü islahatlar aparılıb. Dahi liderin siyasi kursunu davam etdirən Prezident İlham Əliyevin bugün ölkəmizdə apardığı uğurlu islahatların qanunlarımızın aliliyinə söykənməklə ölkəmizin daha da çiçəklənməsinə, xalqımızın sosial rifah halının yaxşılaşmasına xidmət etdiyini deyən Aygün Zülfüqarlı, qanunlara hörmət, dövlətə sədaqət, vətənə məhəbbətin hər bir azərbaycanlının həyat amalına çevrildiyinə əminlik ifadə edib. Digər çıxış edənlər Azərbaycan Konstitusiyasının tarixindən, onun dövlətimizin inkişafındakı rolundan, eləcə də ölkəmizin əldə etdiyi nailiyyətlərdən danışıblar. Respublikada son illərdə dövlət başçısı tərəfindən aparılan konstitusiya hüquq islahatları nəticəsində ölkəmizin əsas qanunu olan Azərbaycan Respublikası Konstitusiyasının daha da təkmilləşərək insan hüquq və azadlıqlarının daha səmərli təmin olunmasına zəmin yaratdığını vurğulayıblar. Gülü Əliquliyeva, Əli Əliyev, Kamil Quliyev, Dünya TV.